Hər vaxtınız xeyir olsun, gözəl izləyicilər. Bu insanlar tərəfdən mənə ağrısı öhdə gəlir. Xarici dövlətdə, Rusiyada yaşayan video blogerləri, İlham Əliyevə apardığı siyasəti dəstəkləyənlərə, Rusiyada, xarici dövlətdə bunlar tərəfdən ağrı-ağrı söhbət gəlir bizə. Mən də belə bir qərar gəlmişəm ki, bunları pasiyanla mən şəkillərini yapışdırmışam Toli təcrübə vedrəsinə. Bu paskudalar, intişa hakimiyyəti biz dəstəklədiyimizə görə bizə ağrı-ağrı söhbət söylürlər. Ay paskuda, sən kim dəstəkləyirsə, biz onları söylmürük. Mırazdan biri mıraz. Əl kərimlə tipoti. Sırışıq paskuda. Skəcəs və yəlüdümü. Bu sinimatı qayıt. Petuk bilət bilətdi, qanundan suqa. Demin, bonyol, əli kərimli, dalboyu bilətdi. Bu pederastlar tərəfdən bizə ağırlığı söhüşdə gəlir. Gözəl izləyicilər, bu Muras tərəfdən bizə ağırlığı söhüşdə gəldiklərinə görə bunları biz Makedində çıxacaq inşallah. Hələn öz fikri var, hələ öz fikrini söyləyir. Kim İlham Əliyevi dəstəkləyirsə, onlar da ağırlığı söhüşdə gəlir. Əli Kərəmli, açıqalıq eşit. Səndən Makedu çıxacaq. Açıqalıq eşit. Sağ olun, gözəl izləyicilər. Yaşasın İlham Əliyev.